Salam əziz dostlar. Bugün 1 fevral 2024-cü ildir. Bərdənin Ləmbaran kəndindən sizi salamlayırıq. El arasında və qanunda belə bir söz var. Vətən anadır. Mən də bura bir kəlmə söz əlavə edirəm ki, vətən həm atadır, həm də ki anadır. Biz vətənimizin çiçəklənməsində nəsə bir iş görəndə elə zənn edəyin ki, atamıza, anamıza xidmət etmiş oluruq. Bugün Bərdənin Ləmbaran kəndindən gözəl bir aksiyanı sizlərə təqdim edirəm. Xahiş edirəm, axıra kimi baxın, kanalımıza abunə olun, şərh yazın, like edin və paylaşın. Allah sizləri qorusun, baxmağa dəvət edirəm. Salam əziz dostlar, əziz izləyicilər. Quran-ı Kərimdə Uza Allah buyurur ki, Hud Suresinin 115-ci ayəsində Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Əlimizə Allahın bu müqəddəs ayəsini əsas tutaraq, bugün yaxşılıq haqqında danışacağıq. Bərdə rayonu Ləmbaran kəndi Azərbaycanımızın, eləcə də Bərdəmizin ən böyük kəndlərindən biridir. Ləmbaran kəndi alimlər yurdudur, xeyriyyətçilər yurdudur. Bu kənddən bir neçə respublikamızın dünya şöhrətli dahilərimiz yetişib. Onlardan hal-hazırda dünyada yaşayan insanlar var. Ləmbaran kəndində gördüyünüz bu gözəl xeyriyyə aksiyasını istəyirəm ki, öz kanalımda sizlərə təqdim edeyim. Demək, əziz dostlar, Ləmbaran kəndində bir neçə küçələr var ki, onlar həddən çox ensiz olduğuna görə kəndə gələn, girib çıxış olan zaman müəyyən maşınlarda tıxaş yaranır. Onu da aradan götürmək üçün kəndimizin rəhbərliyi Yusif müəllim başda olmaqla və kəndimizin xeyriyyətçi oğlu, Respublika əhəmiyyətli xeyriyyətçimiz Mədət Əmir belə bir aksiya ilə sürüklər ki, hansı küçələr ki, ensizdir, maşınında tıxaş yaranır, o məhlənin ailə başçısına müraciət edirlər ki, o insanlar həyətlərindən 2 metr, 3 metr yolun ilə məsələn köməkli eləsin ki, insanlar rahat olsun. Bu müraciəti eşidən kəndimizin dəyərli oğlu, gözəl insan, atam oğlan əmiyə təşəkkür edirik ki, öz həyətindən cəmatımıza, millətimizə ehsan olaraq yolun ilə məsələn 2 metr, 3 metr öz yolundan köməkliyik. Bundan əvvəl o yolun digər istiqamətində olan ailələrə müraciət olunub, onlar nəsə istəmiklər indi bu olan şəxsidir. Amma sağ olsun, atam olan əmişi öz həyətindən 2 metr yarım yolun enlənməsinə kömək edir. Bu fikirdə Mədət əmi də bu fikir hansı ayda formalaşmışdır. Deməli, 2023-cü ilin yay aylarında bizim qonşumuz Sadəddin əminin həyat yoldaşı Zeynəb bibi, hamımız bilirik ki, mənim atam da heyli olub 4 il ağır tutulan xərçəkdən atan dünyasını dəyişir və eyni zamanda Zeynəb bibi. Deməli, Zeynəb bibinin yas ərəfəsində Mədət əmi bu küçənin girəndə maşınla orada rastlaşır, bir neçə fəhə maşınla rastlaşır, burada ilişir qalır. Həmçinin onun kimi kəndimizə digər gələn qonaqlarımız, yas yerinə gələn müxtəlif adamlar burada ilişir qalırlar. Bunu görən Mədət əmi atam oğlan əmi ilə danışır, kəndinin rəhbəri Yusuf müəllimə bir ilişir, qardaş gəl, köməkli ilə bu yoldan 2 metr, 3 metr bizə köməkli ilə mən də öz şəxsi vəsaitimdən yolun önlənməsini, xərcini özüm çəkəcəm. Mədət əmi öz şəxsi vəsaiti ilə 3300 manat özü, bax bu profmasterlərin alınmasını, qubiyin, bax bu işin görülməsini 3300 manat şəxsi hesabından xərcləyib, 200 manatında bax bu tərəfdə yaşayan insanlar ustasına və müəyyən şeylərinə pul xərcləyiblər. Allah həm Mədət əmi ilə razı olsun, həm də o 200 manatı yığan o insanlardan razı olsun. Eyni zamanda atam oğlan əmədən Allah razı olsun ki, o gözəl ürəyin sahibidir. Yəni onu da hər insan qabiliyyət satmır ki, ona razılıq versin. O da öz cəmatına, xeyrinə, şərinə dəstək olaraq öz cəmatının rahatçılığı üçün bu şəraiti insanlarımızı yaratmış. Mədət əmi də bu gördüyü işi, öz baldızı, aylarla, illərlə yataq xəstəsi olan, xərçəngdən, ağır xərçəngdən əziyyət çəkən Zeynəb bibinin ruhuna ehsan olaraq, eləyib həm də cəmatının, elə ölümümüzün, dilimizin, şəhidlərimizin ruhuna ehsan olaraq bax bu layihəni, proqramı həyata keçirir. Yaxından çəkək. Deməli, mən burada izahat verim, bax. Alt hissəsi kubiklə hörülür, bayağı izah etdim sizə. İndi bax bu durba, qaz durbası sağa çəkiləndən sonra burada torpaq daşılıb veriləcək, hələ onu da hələ nə qədər xərc və maliyyə xərci çıxacaq, onu Allah bilir. İndi onu yekunda sizlərə mən təqdim edəcəm, tam bu iş prosesi yekunlaşanda. Torba sağa çəkildikdən sonra artıq yol rahat enlənəcək, indi qarşı tərəf, bu qarşı tərəfdə olan evin sahibi də inşallah gələcəyə, yaxın ki, o da bu işləri görüb, gələcəyə bu
çəpəri da 1-2 metre geri çeker. Ondan sonra laf her şey süper. Üstel səviyyədə olacaq. Ya, bu işin gelişatında mən bir daha sizlere müraciət edirəm. Kanalıma abone olun, şərh yazın, like edin ve paylaşın. Allah sizlerden razı olsun. Bak buradan baxanda görmür ki, bak düz. Kemal burada çəpər turban düğüyle gedirdi, turbanın düğüyle gedirdi. Burayla. Burayla gedirdi. Oradan da baxanda yolda her dese 3 metre yarım yolun enliliği kalır. Bu istiqamətində demək maşın gedərkən qarşı tərəfdən gələn maşından rastlaşırdı. Ya qarşı tərəfdən gələn maşın geri verməliydi. Ya da ki buradan gələn maşın 40 metr geri verməliydi ki gələn maşın keçsin geçsin. İndi artıq yolun önü hamımız baxırıq ki. Səfəri yığışdırıblar, çəkdilər ora. Deməli zabor çəkiləndən sonra atom olan əmir səfəri buradan götürüb. İndi Ləmbərən kət rəhbərliyi Azərqazın Bərdaranın rəhbərliyinə müraciət edib ki, camaatdan bir yerdə bu turbanı da çəkilsin zaborun dibinə, ondan sonra artıq yolun artıq 5 metr standart en olur. Bu da insanlarımızın artıq maşınlarının gediş gəlişinə böyük rahatçılıq yaradır. Bir yaxından da bir çəkək buraları. Bak bu yolun sol tərəfi deyil. Sol tərəfi, bu da yolun sağ tərəfidir. Demir zaborun alt hissəsi 5 kubikdən örülüb ki, yoldan gələn palçıqdır, torpaqdır, su axıntıları profmastri dəmiri kürütməsin. Kubikin üstündən də profmastrilər yüksək səviyyədə yığılıb. Metr yarımdan da turbalar basılıb ki, möhkəm kölək olanda, həm də buradan keçəndə ağır tonmaydı, kamazlarda keçəndə o zaborun aşmasının qarşısını alır. Deməli, buradan bax, mən sizə izah edirəm. Buradan artıq burada bax, dərvaza olduğuna görə. Həm də orada əmimizin mal tövləsi yerləşir, dərvazanın o tərəfi çəkmək mümkün olmaz. Buradan 1 metr yer qalır. Gəldi oradan, elə yer var ki 2 metr yarım, elə yer var ki 3 metr, elə yer var ki 2 metr. Bax, burada yolun enlənməsinin şahidi oluruq. Biz buradan elə bir ki, Ləmbərən kəndinin içərisində olan yol boyu yaşayan insanlara biz buradan müraciət edirik ki bax, siz heç kim bu dünyadan heç nə aparmır, hamımız ölürük, hər şey qalır bu dünyada. Yol qırağında yaşayan bütün Ləmbərən kəndinin insanlarına müraciət edirik ki, siz de kəndimizin yolunun enlənməsində, onsuz da çəpərin digər tərəfində heç kim əkin etmir, heç nəyə istifadə eləmir, siz de 2 metr, 2 metr yarım, 3 metr yolun enlənməsi üçün səfərimizi səkəsiz həyatımızə, kəndimizin də digər yaxşı oğlanları, xeyrəsi oğlanları bu aksiyaya qoşulmaq istəyir. Hamı istəyir ki, kəndimiz həmi abadlaşır, həmi kəndimiz gözəlləşir, həmi yollarımız enliləşir. Həm də ki, kəndə girən baxır ki, kənd həmi yolları gözəldir, kəndimizin iş məhsulları var, internet şükürallah, internet çəkilir, kəndimizin əzəmətli məscidi var, gələcəkdə məktəbin tikilməsi də var planda, eyni zamanda yeni xəstəxana tikilməyi var planda. Kəndimiz insanlar üçün lazımı bütün şərait çətdə var. Sadədə müəyyən yollar var ki, onlar həddən çox insanlara keçmək olmur. İnsanlarda həddən çox problem yaradır. Elə olur ki, siz yavaş-yavaş gəlin, mən izah edirəm. Elə olur ki. Buradan görürsən ki, dəfn vaxtı, cəmaat cənazə aparır, ağır yüklü traktor gəlir oradan, bax, gəlir orada ilişir qalır. Arxasında da böyük, ağır tonlaydı, lapet, içində ot. Bilmir ki, maşına ne... Dala verir, sıxa bilmir. Traktor ne tür dala versin, cəmaat da buradan cənazə ilə gəlir. Dönmək yer yoxdur, o da həddən çox problem yaradır. İnsanlar həddən çox tanıdıqır. Ona görə də yol geniş olanda istəyirsən buradan kamaz geçsin, istəyirsən buradan qeydəyir geçsin, kamban geçsin, ne geçsin, geçsin. Rahat həm gelişinə, həm gelişinə yol enlənir, həm də insanlarımız rahat. Bəli, buradan biz baxırıq ki, o dikinə bastırılan o dəmirlərin arasında metr yarım məsafə var ki, yəni bu külək əsəndə metcə oradan ağır tonlaydı maşın keçəndə barının aşmasını qarşısına alır. Buradan həmsinə diqqətlə nəzarət edirik, baxırıq. Və buralarda baxırıq ki, biz elə adam var ki, elə usta var ki, bu şurupları işlədəndə elə bir qıymır, qənaət edir. Ustası da sağ olsun ki, deməli profmasterin arasının hərəsini birinə şuruplardan istifadə edib ki, o külək olanlar əsmə verməsin, səs çıxmasın, həm də möhkəm olsun. Bunu da bu zaborun seçilməsində xüsusi bir özəlliyi var.
İnşallah yol qıranda yaşayan bütün ləmbəranlar buradan çağırış edilir. Xaşırlı ki, həyətinizdən 2 metr, 2 metr yarım yolun genişlənməsini yeri verəsiz. İnşallah müəyyən fikirlər var ki, kəndimizin xeyriyyəsi olanları da bax, bu aksiyaya qoşulmaq istəyir. Kim də qoşulmaq istəyirsə, Allah qazancına bərəkət versin, ömrünə bərəkət versin. Vətən hər birimizindir, dövlət, vətən, xalq, millət hər birimizindir. Yerindən, yurdundan, məkandan asılı olmayaraq, kim öz vətəninin səhlənməsində bir dənə iş görürsə, elə cəm Azərbaycana bir xidmət eləmiş olur. Vətənimizin səhlənməsində, bax belə bir insanlarımızın özünün xüsusi bir əməyi, xüsusi bir gözəlliyi var. Allah hər birisindən razı olsun. Quran-ı Kerimdə Allah buyurur ki, and olsun ki, kim xardal danası boydu, yaxşı iş görsə, mütləqdir ki, ahirətdə yaxşı mükafatını alacaqdır. Kim xardal danası boyda pis iş görsə, şübhəsiz ki, o ahirət dünyasında pis tərəfini mükafatını alacaqdır. O da ki, müvəqqəti yaşadığımız həyatda hər birimiz çalışacaq ki, yaxşı olaq, yaxşı işlərə imza ataq. İstər yolun genişlənməsi olsun, istər kəndə bulaq işləri olsun, istər insanlarımızın, xəstələrimizin şəfasının maddəsinə yığılan vəsait olsun, istər insanların rahatlığı olsun hər bir vasitədə. Çalışaq ki, hər birimiz yaxşı olaq, yaxşı bir işlərə imza ataq. İnşallah növbəti çəkilişlərimizi Allahın köməklə görüşən qədər. Bir daha vurğulayıram, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Allah atam oğlan əmindən də, kəndimizin xeyriyyəsi oğlu Mədət əmindən də razı olsun. Mədət əmi ondan da alabər kəndimizə şəhətlər abidə kompleksini inşa etdirib. Eləcə də kəndimizin bir neçə yerinə ehsan bulaqlarının çəkilməsində, yolların işıqlanmasında, bir neçə az təminatlarla dolanmasında maddi dəstək verib. Allah qazancına bərəkət versin. Onun timsalında Ləmbəran kəndimizin bütün yaxşı olanlarından, xeyriyyəsi insanlarının hər birisinə təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Allah canlarını sağ eləsin. Mədət əminin də, atam oğlan əminin də, eyni zamanda bu işdə zəhmət keçən nə qədər işləyən insanlar olursa hər birisinə təşəkkür edirik. Allah sizləri var eləsin. Əminin balalarda Allah canını sağ eləsin, Allah ömrünüzü bərəkət versin. Bax, deməli bu dərbazadır, buradan sağını görə çəkənmədirlər ki, əminin burada mal tövləsi yerləşir. Ona görə də bax belə, bax buradan çəkməli oldular. Zaborun həyətdən olan iç görüntüsünü sizə təqdim edirəm. Bax, belə bir gözəllik yaranır. Haradasa 60 metr məsafədə bir zabor çəkilib. Bax, belə bir gözəl. Qaqa, bura neçə metrdir, əmi qurban? 70. Standart 70 metrdir, əmi. Allah canını sağ olasın. Mədət əmindən də, atandan da. Burada əziyyət çəkən ustalar kim olub bunun? Ustaları Hüquq Elçin olub. Rafal Dayanoğlu, rəhmətli Rafal Dayanoğlu. Elçin bir də köməkli eləyən olub fiziki? Hə, köməkli eləyən Qoçcan olub, Murtun olub. Bir şey olub. Allah da dinəm nə olub. Hamısı yıxıb köməkli eləyib. Elmir Əmizad, hamısı olub. Allah canlarını sağ olasın bütün kömək eləyənlərin. Gözəl bir meydana gəlib, həmi kəndimiz gözəlləşir. Həm ev rəyəsi rahat olur, həm yolumuz genişlənir. Hər şey super əla, gözəl bir səviyyədə. Allah mədətini başından töksün. Bu şəraiti düzəltdi. Atam olan da Allah canı sağ olsun, uşaqlarına canı sağ olsun. Amin Allah. Sağ olsun, yer verdi ki, yol elinləsin. Evet, giriş çıxış həmişə çətin olurdu. Bəs nə? Belə olmalı da yekə. Amin, Allah razı olsun. Yolumuz genişlənib, hər şeyə ala gözəl, super gələcək. İnşallah gələcəkdə Allah qoysa, yol qıranı yaşayan bütün insanlar təpərin basarlar 1 metr, 2 metr, 3 metr içəri yolunu geçək. Bütün kəndin hər yeri genişlənər. İnşallah. Əziz dostlar, əziz iləyicilər, bir neçə gündür ki, biz Ləmbəran kəndinin aşağı başında, bax, görülən bu yolun xeyri işi ilə bağlı çəkilişlər etmişik. Adını çəkdiyimiz atam oğlan əmini mən sizə təqdim edirəm. Bax, əsərin qəhrəmanı, gözəl ürəyin sahibi, atam olan əmi hər hazırda yanımızdadır. Gününüzlər işdə olur deyin. Gecə xahiş etmişəm ki, bax gecənin bu vaxtı saat 10 radələridir. Xahiş etdim ki, bu gəlsin atam olan əmi dedim, canlı olaraq sizə göstərdim və bununla da biz çəkilişimizi yekunlaşdıraq. Mən bütün insanlara sizin haqqınıza biz gözəl çıxışlar etmişik, sizi təqdim eləmişik və sizə təşəkkür bildirirəm ki, gözəl ürəyin sahibi olaraq el üçün, millət üçün yol həyatınızdan 3 metr, elə yeri var ki, 2 metr ehsan olaraq pay vermişsiniz. Mən sizə xüsusi təşəkkür edirəm. Allah xoş olsun.
Ləmbərən kəndimə mən o yolu vermişəm. Zəhmət çəkəyəm deyil. Mən keçə havallığım verirəm. Allah sizə razı olsun. İnşallah qarşı tərəfdə yol kənarında yaşayan bütün ləmbərənlər söz verir ki, hər kəs sizin kimi öz həyatından 2 metr, 3 metr yolun genişlənməsinə görə təşəkkür edir. El yoldur. Ha, bax, baxırıq ki, buradan bax, maşın gəlir. Bunca ikinci bu gəlir. Kərəm əmri, bu elə bu Kərəm əmri qarşı edilmiş, qarşı edilmiş. Salam, nəfəsiz? Əmri, salam. Əmri, Allah, Allah sizə mərabə olsun, həmişə yanımız olmuş. Bu yol gensiz idi. Dün maşın gələndə olsun, maşın gələnmədi. Bəli, qabaqqaçar gəlirdi maşın, bir-birimizin ola bilərdi. Oydu ara. Maşınlar qabaqqaçar gəlirdi, məsələn, ya ayanda qara verirdi, kimisi beləyə verirdi, kimisi də bilim, çox pislik vəziyyət yaranırdı. İndi bu, Mədət müəllimin Allah canını sağ eləsin, yaxşı təkəbbüs qaldırıb. Bax, bu zaborun xarcını özü çəkir, indi bu qurbanı da kəsdirib, o zaborun bir neyliyyət görür, yoluna boyda ilmiyyət. Elə mənə hamıya məsləhət görürəm ki, hamı bu təşəbbüsə qoşulsun. Bax, bu yollarımızı genişləndirək bu şəhər, kəndimiz çox gözəl olsun, yaxşı olsun. Mədət müəllimə təşəkkürümü bildirirəm, canı sağ olsun, ömrünüzün olsun, atam olan da Allah canı sağ eləsin ki, bu işə hə dedi, bu iş alındı. Amin, öpürəm, minnətdarım əmi. Çox sağ ol, var o qadır. Yer yoxdur işte yanmağa. İsmail müəllim də kəndimizə xoş gəlir, gözəl bir ilahiyyətçimizdir. Kəndimizə apardığımız bu çəkilişlərlə bağlı elə gördü. Mən də məlumat verdim ki, kəndimizin bir xeyriyyəçi oğlumuz, qardaşımız, böyük qardaşımız Mədət əmi Ləmbəran kəndinin belə bir abdlaşmasında gözəl bir şey imza atıb. Elə mən də ilahiyyətçi kimi istədim ki, qardaşımız Allah Taalanın Quran-ı Kərimdə yaxşılıqla bağlı, eyni zamanda Həzrət Məhəmməd Peyğəmbərin İslam dinində yaxşılıq haqqında, yaxşı işlər haqqında gördüyü, vurğuladığı hədisləri tamaşaçılarımıza öz fikrini ilahisi kimi bölüksün. Hoş gəlmişsiniz Əvvəlaləmbərə kəndinə. Allah razı olsun. Övrülələr yurduna, şəhidlər yurduna, xeyrətçilər yurduna, Ləmbəran kəndimizə hoş gəlmişsiniz. Çox sağ olun, Allah razı olsun bizi qonaq etdiyiniz üçün. İzləyiciləri buradan salamlayırıq. Peyğəmbərimizin hədisini inşallah çatdırmaq istəyirəm sizlərə. Sədaqət cariyə deyə bir şey var. Yəni, insanlar normalda həyatdan köçdükdən sonra əməl dəftərləri bağlanır. Amma bəzi şəxslər vardır ki, bunların əməl dəftərləri bağlanmaz. Birincisi, özündən sonra salih övlad buraxmaqdır. İkincisi isə insanların sonradan istifadə edə biləcəyi hər hansı bir şeyləri tikdirmək. Misal üçün, yol çəkdirmək və yaxud da körpü tikdirmək və yaxud da Mədət əmimizin elədiyi bu xeyir işlə əlaqəli. Yəni, bunlar hamısı sədaqə-i cariyəyə deyər ki, sonradan, həyatdan köçdükdən sonra insanlar ondan istifadə edirlər. Bu şəkildə sədaqə-i cariyə olur. Mədət əmi bu xeyir işindən əlavə Ləmbəran kəndimizin girişində Şəhidlər Abidə kompleksi, Ehsan bulaqları və bir çox xeyir işlərinə imza atmışdır. Sağ olsun. Hə, İlxan baba. İnsan həyatda, ayaq dedim ki, hər şeylə qarşılaşır. Bəli. Bir iş görmək üçün, xeyrxalq iş görmək üçün söhbət puldan getmir. Söhbət qəlbdən gedir, ürəkdən gedir. Ürəkdən, qəlbdən gedir hər şey. Sən də bu kəndin çoban kadrosu kimi kəndə çəkiliş edirsən, Allah razı olsun. Sağ ol, baba, borcunu qurban olun. Sənin də orada heç bir yaşayış üçün sənə təmənnət heç kim də eləmir, mən açıq deyim. Allah razı olsun səndən də. Sağ ol, borcunu qurban olun. Ölənə rəhmət eləsin. Səməd müəllimə də rəhmət eləsin. Səməd müəllim kimi oğlanlardan, Mədət müəllim kimi oğlanlardan Ləmbəranda çoxdur. Bəli. Çoxdur. Ona da pullu olanlar var. Amma bəhs edim, ona ürək lazımdır, qəlb lazımdır. Onu xoşlayasın. Allah bütün yaxşılardan razı olsun. Allah bəndələm, ona uzun ömür, yüz yaşasın, yüzdən çox yaşasın. Mənim qoşumdur, atam oğlan, yüz yaşasın. Ürək lazımdır ondaki, bu el yolun ki, belə çox gedik gəlməlumuz genişləndirib. Yol əli yoludur. Bəli. Deyir, yol əli yoludur. Söhbət. Elə adam var, hansı deyir ki, bu əli yolu haqqı. Deyir, bu əli yolu haqqı. Bu münasibətlə təbrik edilən Mədət müəllim bu işi görüb,
benim koşumdu atam oğlum bu işi görür. İnşallah baba, bu rahmetli Yağı kişinin oğlu Telman emmi var. Hani sen de. Onunla da danışıklar, o da deyir ki kurbandı mehlemden cemaate yol. Allah o da 2 metre yarım, 3 metre de o yeniletleri, böyle bir fikir var. Bir de Ceyhun Emin'in orada var fikri ki, deyir ki, Ceyhun Emin'de deyir ki, ne bak gelseler, mehlemden ben de veririm. Biz bu kanalımızın vasıtasıyla kendimizin bütün insanlarla biz müracaat edildik ki, bak yol kıranda olan insanlar yolun genişlenmesinde həyətindən 2 metre, 3 metre. El adam var ki, baba, el adam var ki Allah haqqı, elə basır yola. Onun imtihası bu qaz durması məsələsi. Onu da çəkəcəklər, danışıqlar. Ora görə cavdan keçdilər. Güzel yoxdur burada, geniş. Gönlədə də enləlik yol burada. Bizim dindar dostumuz, qardaşımız, babamız kimi də sizə təşəkkür edirik bu müsahibə üçün. Minnətdarıq baba. Sağ ol. Öpürəm alından, sağ ol. Allah razı olsun. Dövlətimizin icazə verdiyi və konstitusiyada qadağan olmayan dövlət əhəmiyyətli işlərdən başqa bütün məlumatları çəkib paylaşmaq, eləcə də bütün insanlarımızın diqqətinə çatdırmaq bir kanal rəhbəri kimi bugünkü gündə bu gözəl aksiyanı çəkib öz kanalıma yayımlamağı bir kanal rəhbəri olaraq, həm də bir ləmbəranlı olaraq özümə boş bildim. Bir daha vurğulayıram. Əziz dostlar, əziz izləyicilər, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Yəni buradan üzü gedir, naxır yeri deyilən istiqamət var. Kəndin soğanbağı, sofarxı istiqamətinə. Fərqi yoxdur, yolun ya sağı ya solu genişlənsin. Əsas odur ki, yolumuz genişlənir. Amma daha effektli, daha effektli. Yolun sol istiqaməti genişlənsə, bax buradan görürsünüz, pavorot dönür, gedir üzü sofarxı istiqamətinə. Bu tərəfdə yaşayan insanlar da yolun genişlənməsinə dəstək versəydilər. Bəlkə inşallah olar ki, gələcəkdə dəstək verirlər. Allah canlarını sağ eləsin. Buradan pavorot istiqaməti rahat sofarxı istiqamətinə gediş daha da asanlaşır. Yenə də gözəl hər şey super ala. Kəndimizin həm abadlığı, həm dövlətimizə, xalqımıza, millətimizə dəstək, həm astanamiləti, kasıb bir ailəyə dəstək, həm də kəndimizə gözəllik, eyni zamanda yolumuzun genişlənməsinə bir dəstəkdir. Allah Lənbəran kəndimizin, Azərbaycanımızın bütün yaxşı, xeyrxalq insanlarından razı olsun. Lənbəran kəndi, mən deyərim, Respublikada bir nömrəli xeyriyyə insanlarına zəngin olan, gözəl qəlbə malik olan insanları məsələn Lənbəran kəndində yaşayır. Görürsünüz, hal-hazırda Lənbəran Bərdə marşrutu gedir. Nə sağ tərəfində yol qalır, nə də sol tərəfində yol qalır. Bax, tutaq ki, bax, bu vəziyyətdə qarşı tərəfdən bir maşın gəlir. Həddən çox problemdən rastlaşırdı. Bax, burada lafet gedir. Görürsünüz, bax, traktor buradan gedir. Bax, görürsünüz, bax, yolun nə sağında, nə solunda yer qalmır. Qarşı tərəfdən maşın gələndə də gərək biri geriyə saxlayaq. Bildirsin. Buyur, əmi. Buyur, deyən ki, yaxşı iş görürlər. Allah canlarını sağ eləsin. Çox böyük işdir. Allah ölənlərinə rəhmət eləsin. Ağır tonlajlı maşın gedir. Qarşıdan maşın gəlsə, 100% o verib qırağa saxlamalıdır ya da aparatın geri verməlidir ki, qarşı tərəfdən gələn maşın keçsin. İndi yol genişlənəndən sonra biri qarşıdan, biri də arxadan gəlsə, heç bir problem yaranmır. Bu sofarxı istiqamət tərəfdə yerləşir. Burada kəndin aşağı başının sinti istiqamətidir. Sadiq əmi, gözəl insan, Allah kəndimizin yaxşı olanlarını canı sağ eləsin. Atam olan əmini orada insanlarımıza dəstək nöqtəyə nəzərindən, həyətindən 2 metr yolun enləməsinə köməkliyib. İnanıram ki, bu tərəfdə yaşayan insanlar da dəstək verəcək. Bu tərəfində insanları, bu sofarxı deyilən küçənin insanları biz də hamımız dəstək verəcəyik. Oğlumun məhləsidir, qonşum Telmanın məhləsidir. Bax, oradan da demiş ki, sağ olsun Mədəd müəllimi. Allah onun canı sağ eləsin, ölənlərinə rəhmət eləsin. Böyük təşəkkür bildirir cəmaata, böyük hörmət qoyur. Biz Amin. Ona böyük hörmət qoyuruq. Ona görə də biz bütün yolları istəyirik ki, genişləndirək. Xeyirdə şəhərdə maşının gedişinə, gəlişinə rahatlıq olur. Gedişinə, gəlişinə rahat olur. Sizin kimi insanlara da təşəkkür edirəm ki, bax, çəkilişlərdə mənə köməkli edirsiniz, danışırsınız, müsahibə edirsiniz. Biz də gələni əsirgəmərik, köməkliyimizi bildiririk. Allah Azərbaycan xalqın xoşbəxt eləsin, firavar eləsin, can sağlığı versin. Kəndimiz, yerimiz, obamız günü-gündən gözəlləşsin. Günü-gündən gözəlləşsin. Öpürəm. Sağ ol, əmin. Minnətdarım. Sağ ol. Sağ ol, Sadiq əmin. Sağ ol. Allah sizin də canınızı sağ eləsin. Bu çəkilişi görüb hamımız yığışmışsınız. Çox sağ olun. Minnətdarım sizə. Elə sizə də təşəkkür edirəm ki, bu şəraiti siz yaradırsınız. Hər yerdən ələ qalırsınız.
kəndimizin yaxşı qeyrətli oğlanları var. Allah onların canı sağ olsun. Amin. Amin. Mən arzu edirəm ki, o qeyrətli oğullar hər yerə baxsınlar. Cəmaatımız özü də baxsın. Yol qırağı olan insanlarımız yaralı o yoldan biraz çəksinlər içəri. Geliş gəlişimiz çox çətindir. İki maşın gedəndə qabaq-qabağa dayanırlar, dirənirlər, keçə bilmirlər. Kəndimizin əmək, bu imkanlı oğlanları sağ olsun. İmkanlı oğlanlarımız sağ olsunlar. Hamı istəyir eləsin, sadədə bu məhlə yerləri içəri çəksələr yaxşı olur. Ay sağ ol, hə. Mən də deyirəm, demişəm də deyirəm də. Məhlə yerləri hərəsi bircə metr, metr yarım içəri çəksinlər, yollarımız genişlənsin. Ölümüz olur, xeyrimiz olur, şərimiz olur. Bax, məsəl üçün, şərimiz olur. Bax, məsəl üçün, bu rəhməti Zeynəb bibi rəhməti gedəndə, bu Saadət dönəmin həyat yoldaşı. Mədət həm ora gələndə, bu orada yolda ilişib. Gördük. Ora gələn, çox hörmətli, hamımız bilir ki, ora nə qədər Respublikanın çox yerindən insanlar gəlmişdir. Bu fikir orada Mədət həm də formalaşıb ki, elə onun həmi Zeynəb bibinin adına ehsan olsun. Elə bax bu mərhum Zeynəb bibinin yasın mərasimi elə vəsilə olub, bu işin həyata keçməsinə vəsilə olub. Allah Zeynəb bibi də rəhmət eləsin ki, bu kəndin bu yolun genişlənməsi onun yasın məclisində. Allah ölüsünə rəhmət eləsin, özünə can sağlığı versin ki, o yoldan 2 metr artıdı, yolumuz genişləndi. Mən işinə görə sizin də orada əziyyətiniz olub. İndi çox gediş-gəlişimiz yaxşıdır orada. Mən özüm də iştirak elədim orada. Ustalığın eləmişsiniz. Ustalığın eləmişəm. Allah sizə razı olsun. Təşəkkür edirəm. Canı sağ olun. Amin. Amin. Minnətdaram sizə. Var olun inşallah. Var olun. Sofar istiqamətidir. Bir də bu Həsrət küçəsi deyilən yeri var. İnşallah. Onlar da söz veriblər ki, düzələr inşallah. Həyətimizdən 2 metr, 1 metr yarım, 3 metr yolumuzun rahatlığı üçün insanlarımıza ehsan olaraq pay verəcəyik. Allah hamısına razı olsun. Sizə də minnətdaram. Öpürəm alnınızdan. Sağ olun, var olun. Zaborun çəkilişində, bax, gördüyünüz baradamı böyük zəhmət qoyub, gözəl ustadır, sənətkardır, eyni zamanda Mədət əminin bacanağıdır. Sizə də öz adımızdan, kanalımızın adından təşəkkür edirik, minnətdarıq. Sizinlə bərabər orada nə qədər çalışan usta varsa, hamısına təşəkkür edirik. Çox sağ ol. Allah sizə var eləsin, baradamı. Sağ ol, öpürəm malından qadın alın. Sağ ol, sağ ol. Buradan da görürük ki, Lənbəran kəndimizin daha bir gözəl bir şəxsiyyəti, gözəl bir əmimiz, hörmətlər, bax, buradan da o həyətinə salıb. 2 metr, elə yer var, metr yarım, elə yer var ki, 3 metr, bax bu da öz həyətinə salıb. Yəni bunu kimi hər kəs eləyə bilər. Bax görürsünüzmü, əvvəl bax çəpər gedirdi bu durban yanı ilə. Artıq içəridir, durbada sola çəkiləndən sonra artıq Lənbəran kəndinin yolları genişlənir. Yəni hər kəs bilə bilər. Əziz izləyicilər, bax yolu görürsünüzmü oradan, bax durba harayan gedir. Bax görürsünüz, yolun ümumi haradasa 3 metr eni qalır. Qarşı tərəfdən maşın gəlirsə, bu tərəfdən gedən geri verməlidir, yol geri verməlidir. Artıq, bax, o da görürsünüz, 2 metr, o oradan haradasa 2 metr yarım, o da içəri çəkib. Bu da yolumuzun, yollarımızın genişlənməsinə köməklidir. Allah kömək olsun. Bax, bu çəkilişləri mənə heç kim demir ki, mən o işi görmüşəm, gəl çək. Bunu sadəcə mən kəndimizin yaxşı insanlarını dünya tanıtmaq üçün və gələcək nəsil üçün saxlayıram ki, gələcək nəsil bilsin ki, bizim kəndimizin, bax, belə bir xeyriyyəçi oğlanları var. Həm də bir neçə insanlar da heyrə insanlardan ibrət götürsün. Onlar kimi kəndi üçün, vətən üçün, el üçün yaxşı işlər görsünlər. Allah bütün yaxşılarımızı var eləsin. Quran-ı Kerimdə Allah buyurur ki, qibət edənlərə, söz gəzdirənlərə, ara vuranlara, təlxəşlik qatanlara deyin ki, onlar elə zənn etsinlər ki, sanki ölü qardaşının ətini yiyirlər. Əsl həqiqəti Allah da bilir, insanlar da bilir, dövlətimiz də bilir, xalq da bilir ki, bu zaborun çəkilməsinə Mədət əmi şəxsi cibindən, şəxsi öz vəsaitindən 3300 manat vəsait xərcləyib. Atam oğlan əmi də bax bu yoldan 2 metr yarım öz həyətindən yol verir. Bax bu territoriyanın insanları da 200 manat vəsait yığıblar ki, orada usta işləyir, fəhlə işləyir. Onlara elə şirinlik kimi, bir hörmət kimi hörmət ediblər ki, yəni onlar ailəsinin uşağını xırda dostu bazarıq eləyirsin. Yəni əsil həqiqət budur. Kəndimizin çox yaxşı, çox xeyriyyəçi olanları var ki, çox iş görmək istəyir. Sadəcə bu müəyyən insanlar ki var, bu arı qatanlar mı deyim, bu təlxəşik qatanlar mı deyim, qeybət qıranlar mı deyim. Bax, elə insanları görəm, müəyyən olanlar var, mən eşidirəm də, onlar sadəcə nəsə iş görməyə əlləri soyulur, nəsə eləmək istəmirlər. Bax, indi, bax, acıca buradan bir söz demək istəyirəm. Lənbəran kəndimizin xeyriyyəçi olanları kəndin hər yerini işıq çəkib, hələ, gecələ küçələr işıqlı olmasın. Bax, sofarxıdakı işıqlar niyə yanmır? Bax, o dərvazalarına, çalmanlarına, işıq bağlanan insanlara müraciət edirəm. Bax, dərvazanızdakı işıqları niyə yanmırsınız?
İnsanlar kəndimizin xeyriyyətçi olanları öt cibinin puluyla dərbazınıza işıq çəkib ki, gecə yolla gidəndə küçələr işıqlı olsun. Heç olmasa, bax belə-belə şeylərə fikir eşin, Allahdan qorxun. Olmayan şeyi insan dalından danışmayın. Qoyun kəndimizin xeyriyyətçi olanları kəndimizin abadlığı üçün, vətənimizin üçün iş görsünlər. Təşəkkür edirəm atam oğlan əmiyə, yol üçün və oğlanın mali xərci üçün. 3300 manat vəsait xərclədiyi üçün təşəkkür edirəm. Gözəl insan, gözəl xeyriyyətçimiz Mədət əmiyə və burada 200 manat vəsait yığan, dəstək verən insanlara təşəkkür edirəm ki, o da ustanın orada fəhlələr işləyir. Ola elə şirinlik üçün, hörmət üçün, elə diblərinə hörmət qoyurlar ki, onsuz da ustalar da, fəhlələr də o təmənnat istəyirlər bunu. Amma yenə də onları hörmət etmək üçün, hörmət üçün, şirinlik üçün elə bu tərəfin damatı 200 manatda yığıb verilmək yerə qoyub balalarına, ailəsinə bazar olsun. Allah izləyənlərin, çıxış eləyənlərin, bu işdə zəhmət olanlar hər birisindən razı olsun. İnşallah növbəti çəkilişlərimizdə görüşənə qədər Allah Azərbaycanımızı, vətənimizi, dövlətimizi qorusun. Kanalımıza abunə olun, şərt yazın, like edin və paylaşın. Bir daha vurğulamışam, Lənbəran kəndi Azərbaycanımızın 10 ən böyük kəndidir. Bərdəmizin ən məşhur kəndidir. Xeyriyyətçiləri ilə Respublikada bir nömrəli kənddir. Bundan da varı, böyük imkana malik olmuş insanlar olan yerlər var. Amma öz vəsaitlərini qoyub kəndi üçün, el üçün, obası üçün bir maddə xərcləmir. Amma bizim kəndimizin xeyriyyəsi olanları öz halal zəhmətini balalarının boğazından kəsib, öz halal zəhmətini öz kəndi üçün, vəsən üçün, torpaq üçün xərcləyən bizim kəndimizin gözəl ürəyə malik olmuş oğlanlar var. Allah hər birisini var biləsin. Səbir edin ki, biz maşınla yolu gedirik, yolun yarısında qarşı tərəfdən bir maşın gəlirsə, məcbur olurdum 40 metr ya sən dala verməliydin, ya da ki, qarşı tərəfdən gələn maşın dala verməliydi. İnsanlar çox əziyyət çəkir. İndi bax duruma da sağa çəkiləndən sonra artıq işimiz asadlaşacaq gediş-gəliş üçün. Əziz dostlar, əziz izləyicilər, Lənbəran kəndində görülən bax bu xeyriyyə işini öz kanalıma sizlərə təqdim etdim. Mən kadrın əvvəlində də demişdim ki, vətən hər birimizin anamızdır. Mən də burada bu sözə bir kəlmə də əlavə etdim ki, vətən bizim həmi atamızdır, həmi də anamızdır. Biz vətənimizin, yurdumuzun, torpağımızın istənilən bir yerində iş görürsə, biz bunu elə zənn etməliyik ki, öz atamıza və anamıza xidmət etmiş oluruq. İnşallah inanırım ki, kəndimizə görülən bu xeyri aksiyasına Lənbəran kəndimizin bütün maddi imkanı zəngin olan bütün xeyri insanları qoşular. Yollarımızın genişlənməsində, kəndimizin abadlaşmasında, vətənimizin səhləməsində dəstək verərlər. Həmsinin atam oğlan əmi kimdə, kəndimizin digər yerində yaşayan insanlar da öz həyətlərindən istifadə edilməyən yerlərindən yolların genişlənməsinə yer verərlər. Axıra kimi izlədiyiniz üçün və bizim kanalımıza çıxış edənlərin hər birisi içində olmaqla hər birinizə təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Bir daha vurğuluyorum. Kanalımıza baxış sayının daha çox olması üçün, kəndimizə, elimizə, obamıza çox insanların baxması üçün kanalımıza abunə olun, şərh yazın, like edin və paylaşın. Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun. Növbəti çəkilişlərdə görüşənə qədər. Allaha əmanət olun. Lənbəran kəndinin rəhbərliyi Yusif müəllim, Mavini Şamxan müəllim, eləcə də Lənbəran kəndimizin xeyriyyətçi oğlu Mədət əmi başda olmaqla həmsinin kəndimizin dəyərli oğlu, gözəl insan atam oğlan əminin bir yerdə müzakirəsi bu gün həyata keçdi. Belə ki, onlar birlikdə gözəl bir şəkildə müzakirə edib Lənbəran kəndimizin yolunun genişlənməsində gözəl bir addım atıb nümunəvi iş gördülər. Bu aksiyada dəstək verən hər bir kəsə xüsusi təşəkkürümüzü bildirib, gördüyü işlərdə onlara Allahdan uzundan möhtizan sağlığı arzu edirik. Çəkiliş vaxtı bizə dəstək verən, müsahibə verən, danışan, öz gözəl fikirlərini bizimlə birlikdə paylaşan Lənbəran kəndimizin dəyərli insanlarına kanalımızın adından və öz adımızdan təşəkkürümüzü bildiririk. İnşallah inanıram ki, Lənbəran kəndimizin digər yerində yaşayan həmvətənlərimiz yolların genişlənməsində yaxından dəstək verərlər, Lənbəran kəndimizin xeyriyyətçi olanlar da bu aksiyaya qoşulub, kəndimizin inkişafında, yollarımızın genişlənməsində, kəndimizin abadlaşmasında yaxından iştirak edib dəstək verirlər. Axıra kimi baxdığınız üçün, şərh yazdığınız üçün sizə kanalımızın adından və öz adımızdan təşəkkürümüzü bildiririk. Əziz dostlar, əziz izləyicilər, sizdən xahiş edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Paylaşın ki, günü-gündən gözəlləşən Lənbəran kəndimizi, eləcə də Azərbaycanımızı dünyanın hər yerində bütün insanlar görsün, sevinsin, bizim bu gözəl aksiyamıza dəstək versinlər. Allah sizlərə yar olsun, Allah Azərbaycanımızı qorusun. Biri
fevral 2024-cü il Bərdar rayonu Ləmbəran kəndindən olan gözəl aksiyanı öz kanalımda, yəni Baxşeyiş müəllim kanalında sizlərə izah etdim. Axıra kimi baxanlara təşəkkürümü və minnətdarlığımı bildirirəm. Quran-ı Kərimdə Hud surəsinin 115-ci ayəsində Uca Allah buyurur ki, Allah yaxşı iş görənlərin mükafatını puç etməz ayəti ilə çəkilişimizi yekunlaşdırıb bir daha deyirik, Uca Allaha əmanət olun. İnşallah növbəti çəkilişlərdə görüşənə qədər. Əziz dostlar, əziz izləyicilər, bir daha xahiş edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın.